Realdasız, prezidentin izilə səfərimizi davam etdirik. Biraz əvvəl aşağı Köndələnçay su anbarından məlumatları diqqətinizə çatdırdıq. Hazırda isə Füzuli Havalimanının inşa olduğu ərazidə qeyd edim ki, prezident İlham Əliyev səfər çərçivəsində Füzuli Havalimanının da ərazisində oldu və burada aparılan işlərlə yaxından tanış oldu. Bir məsələni diqqətinizə çatdırım. Artıq Füzuli Havalimanından ilk uçuşun tarixi bəllidir. Belə ki, sentyabr ayının 5-də artıq Füzuli Havalimanından ilk uçuş həyata keçiriləcək. Və hazırda mənim yanımda Azalın nümayəndəsi Valeh Əmraslanov var. Valeh müəllim, xoş gördük. Artıq işlər yekunlaşmaq üzrədir. İstərdim tamaşaçıların diqqətinə aparılan yenidən qurma işləri barədə ətraflı məlumat verəsiniz. Füzuli Beynəlxalq Havalimanının tikintisinə yanvar ayından başlanmışdır. Bu keçmiş bu müddət ərzində uzunluğu 3 kilometr, eni 60 metr olan uçuş enmə zolağının torpaq həyata tamamlanmış. Hal-hazırda uçuş enmə zolağında əsasın üst layı olan asfalt beton layın tikintisi həyata keçirilir. Dayandığımız sahəsi 60 min kvadrat metr olan perronun torpaq yatağının tikintisi sona çatdırılır. Yaxın zamanlarda sona çatacaqdır. Bu müddət ərzində terminal binasının dəmir beton konstruksiyası tam sona çatdırılmışdır və metal konstruksiyanın quraşdırılmasına başlanmışdır. Metal konstruksiyanın bir hissəsi artıq yerindədir. Bir həftə ərzində qalan digər metal konstruksiyalar əraziyə çatdırılacaqdır. Hal-hazırda terminalda eyni paralel olaraq əks dolğu işləri həyata keçirilir. Aerovağzal kompleksini elektrik enerjisinə tam təmin etmək üçün uzunluğu 2,5 kilometr olan hava xətti çəkilmişdir və gücü 1000 kva olan transformator binası tikilərək istismara verilmişdir. Ayın 16-sında bugün daha doğrusu elektrik enerjisinin verilməsi gözlənilir. Bütün tikinti işləri qurtarıbdır. Köməkçi binalardan qazanxana binasının həm dəmir beton konstruksiya işləri, həm də ara kəsmə hörgü işləri sona çatdırılmışdır. Aerovaza kompleksinin dam örtüyü İtaliya istehsalı olduğu üçün İtaliya istehsalıdır və artıq Bakıya çatdırılıbdır. Yaxın zamanlarda quraşdırılmasına başlanacaqdır. Terminal binasının fasadı isə Türkiyə istehsalıdır, sifariş verilmiş. Hissə isə Bakıya çatdırılması planlaşdırılıbdır. Əksər avadanlıqlar Aerovazal terminal binası üçün Avropa istehsalıdır. Müqavilə bağlanıb, sifarişlər verilib, yaxın zamanlarda gətirilməsi gözlənilir. Hava hərəkətin avtomatlaşdırılmış idarə edilməsi üçün aeronavigasiya avadanlıqlarının beton özürləri hazırlanmış. Avadanlıqlar özü isə zavod istehsalı olduğu üçün Avropada, zavodda toplanmış, yığılmış, testdən keçirilmiş və gətirilib Bakıda quraşdırılmaq üçün daşınmaya hazırdır. Su təchizatı üçün 2 ədəd artizan quyusu qazılıb, laboratoriyada verilib, keyfiyyəti yoxlanılıb, laboratoriyanın nəticələrinə görə istifadəyə yararlıdır. Bunun üçün 2 ədəd 250 kubmetrlik su anbarı, 1 ədəd 500 kubmetrlik su anbarının beton konstruksiyası qurtarıb, izolyasiya və təmizlik işləri gedirir bu sahədə. Hava gəmilərinin avtomatlaşdırılmış hərəkət etmək avadanlıqlarının quraşdırılacaq qüllədə isə yaxın zamanlarda qüllənin dəmir beton konstruksiyasının sona çatması gözlənilir. Valeh müəllim, deməli Füzuli ilə yanaşı həm də Zəngilan və Laçında da havalimanları inşa olunur. Füzulidəki aparılan işlər barədə ətraflı məlumat verdiniz. Bəs hazırda Zəngilan və Laçında işlər hansı yerdədir? Bu barədə də istərdim qısa fikirlərinizi bölüşəsiniz. Oldu. Zəngilan havalimanının tikintisi üçün ilkin hesablamalara görə 80 hektar torpaq sahəsinin minadan təmizlənməsi tələb olunur. Bu məqsədlə də Anama şirkətinin əməkdaşları tərəfindən sahənin 30%
minalardan təmizlənib, partlamayan sursatlar ərazidən kənarlaşdırılıbdır. Uçuş emma zolağı yerləşən sahədə minadan təmizlənmə işləri başa çatdıqdan sonra qazıntı işlərində biz başlaya bilərik. Ancaq hal-hazırda bizim texnikalar və əməkdaşlar həmin sahədə dislokasiya olunub, hazırlıq işlər görülür, Anamanın bu işləri tamamlanması başını gözləyirik. Laçında hava limanı tikintisi əlaqədar də sahəyə maşın mexanizmlər dislokasiya olunub. Bildiyiniz kimi o sahəyə həm məsafə olaraq mərkəzdən uzaq olduğuna görə məsələn yatacaqdır, yiyəcək, məişət işləri üçün hazırlıq işləri gedir. Təşəkkür edirəm. Çox sağ olun, Valeh müəllim. Qeyd edim ki, müsahibim Azalın nümayəndəsi Valeh Əmir Aslanovu idi. Biz hazırda Füzuli Hava Limanının inşa olduğu əraziyək. Bir daha diqqətinizə çatdırım ki, sentyabr ayının 5-də artıq Füzuli Hava Limanından ilk uçuşun aparılması nəzərə tutulur. Qeyd edim ki, bir məsələni Füzuli, Laçın və Zəngilanda aparılan tikiləcək hava limanları beynəlxalq standartlara tam şəkildə cavab verəcək. Biz prezidentin izi ilə səfərimizi davam etdiririk. Odur ki, realın efirini mütləq şəkildə izləməkdə qalın ki, ətraflı məlumatları bizim efirimizdən ala biləsiniz.